Salam, dəyərli Hüseyin TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, bugünləri Bakını su basıb, ona görə də bununla əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinə zəng eləyəcəyik. Və Əzizov Eldar Əzizoğlu nəyə görə bugünləri belə deyək də Bakıda yağış nəticəsində Bakını su basıb, nəyə görə kanalizasiya sistemləri işləmir? İndi biz bununla bağlı Bakı Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxlayıb və bu məsələyə aydınlıq gətirəcəyik. Görək, nə üçün bu baş verir və Azərbaycan xalqı nəyə görə və nə vaxta kimi əziyyət çəkməlidir bu yollardan. Xahiş edirəm, canlı yayımı bəyənin və paylaşın ki, daha çox insana bizim sözümüz gedib çatsın. Buyuraq, zəng eləyək. Bəli. Alo, axşamınız xeyir. Axşamınız xeyir. Sizi narahat edən siyasi bloger Orxan Ağayevdir. Bəli, eşidirik. Bakı Şəhər İcra Hakimiyyətidir, deyilmi? Bəli. Bugünləri Azərbaycanda, Bakıda güclü yağış yağdı və bunun nəticəsində Bakını sel apardı. Düzdürmü? Bəli. Əzizov Eldar İcra Hakimiyyəti, Bakının İcra Hakimiyyəti bu məsələ ilə bağlı nə bəyanat verir? Nəyə görə kanalizasiya sistemi Bakıda işləmir? Buyurun. Kanalizasiya sistemi Bakının, yəni bizim mənzil kommunal idarələri bununla məşğul olur, amma kanalizasiya sistemini Azərbaycanə baxır. Yəni Bakı Şəhər İcra Hakimiyyəti ilə bunun heç bir əlaqəsi yoxdur. Azərsu, kanalizasiya yollardakı şeylər, Bakı da öz növbəsində biz paralel işləyirik onlarla, yəni qarşılıqlı işləyirik, amma birbaşa, tamam. Yəni o Azərsu onun, Azərsuya baxır, Azərsu kanalizasiya sistemi onlardadır əsas. Biz Azərsuya da yığmışıq, yəni biz sadəcə bir material hazırlayırıq və bu borc bildiyi ki, sizə də zəng eləyək və sizin də münasibətiniz yoxdur. Əslan, əsası onlar yəni məşğul olurlar. Onlarda da, çünki kanalizasiya Azərsu hamısı onun içindədir. Buyurun. Ya, yəni ki, bu problem yəni Azərbaycanda artıq neçə illərdir davam edir, amma Azərsu yəni heç bir iş görmür və Bakı Şəhər İcra Hakimiyyəti də buna susqun qalır. Niyə görə? Yəni, niyə elə? Mənim maraqlıdır ki, sadəcə mən bir Azərbaycan vətəndaşı olaraq sizdən soruşuram, siz də oranın işçisisiniz. Nəyə görə, bax, Əzizov Eldar şəxsən yapışmır bu... Susqunluq deyilir, yəni ki, susqunluq qalmır, amma yəni onlar da eləyirlər, demirəm, tam məşğul dövlər. Sadəcə, yəni, çatdıra bilmirlər, ola bilər hansısa texnikalarını, hansısa küçəyə buradan o tərəfə çatdıra bilmirlər. Mən onların o, elə, yəni... Eləyəcəkləri, şeyləri dəqiq deyə bilmərəm. Mən tamam, yaxşı, deyirsiniz ki, çatdıra bilmirlər. Kitabda adam durum. Tamam, deyirsiniz ki, yəni çatdıra bilmirlər, mən sizi bunu başa düşdüm. Yəni, yeni körpülər yəni Azərbaycanda tikilib, hamı da bilirdi, yəni İlham Əliyevin sərəncamı ilə bu yeni körpülər tikilib. Və bu yeni körpülərdə də kanalizasiya sistemləri problemi var. Bu haqda nə deyə bilərsiniz? Yəni, nəyə görə? Bu yiyinti deyil, bəs nədir? Olur, mən sizə tikinti şöbəsinin nömrəsini verim, sabah zəng edeyim, dəqiqliyinə onlar sizə deyər ki, nədir, nədir, oğlum, mən bugün növbətçiyim, yəni mən neysə səhv deyə bilərəm tamam. Kimsi ilə ya... Tamam, mən Əzizov Eldar Əzizoğlu ilə nə vaxt danışa bilərəm konkret, nə vaxt onun qəbul günüdür? Aha, bir dəqiqə mən sizə deyəm, siz... Siz 492, 64, 19-a zəng edin, qəbul otağıdır. Sabah sizə deyərlər iş günüdür, səhər deyərlər sizə ki, ha bax, necə, harada. Tamam, bəs mən Bakı Şəhər İcra Hakimiyyəti ilə nə vaxt zəng edib danışa bilərəm bu haqda? Elə mən onu deyirəm də, 492, 64, 14, sabah saat 9-da zəng edin, sizi calaşdırsınlar. Yəni, istədiyi şöbə ilə də, yəni qəbul otağı, bura oraya qəbul otağının nömrəsini verdim sizə. Əla. Sizə lazımın köməyi göstərərlər. Buyurun, gecə özü deyirəm. Təşəkkür edirəm, minnətdarım, sağ olun. Bu, Bakı Şəhər İcra Hakimiyyəti idi, mənə
dedilər ki, yəni sabah saat 9-da zəng elə. Mən sabah saat 9-da zəng eləyəcəyəm və görək nə dedilər bizə. Bizi Əzizov Eldarla çalışdıracaqlar mı? Və bu günləri Bakıda hansı ki kanalizasiya sistemi işləmir və kanalizasiya sistemi bərbad bir vəziyyətdədir. Və nəyə görə? Nəyə görə icra hakimi bu işlə məşğul olmur, atır, nə bilim, hansısa məhsələrinin üzərinə. Hüseyin TV-ni izləyin, bura çox maraqlıdır. Biz başqa bir xəbərləri də hazırlayıb sizin nəzərinizə çatdıracaq. Arxayın olun. Sağ olun, salamat qalın.